Düldül Medya təqdim edir. Özünüz gedə bilməzsiniz. Buyur dədəcan. Ağıl, bu yolçular Badikubə şəhərinə Adil, sən hələ oyaqsan? Qardaşın və bacın çoxdan yatıb. Ana, axı yuxum gəlmir. Yerinə girsən yuxun gələr. Sabah məktəbdir. Gərək tezdən oyanasan. Yaxşı. Adil, qalx hazırlan. Məktəbə getmək vaxtıdır. Nə olar? Qoy biraz yatım da. Vaxt yoxdur, gecikirik. Gərək məktəbə piyada gedək. Bəs atanın maşını ilə getməyəcəyik. Bu gün ata işə tez getməli oldu. Deyəsən iş yerinə təzə mallar gəlib. Uf, o qədər yolu piyada gedəcəyik. Sən burada gözlə, məktəbdə yeməyə bir şey alıb gəlirəm. Yaxşı. Meyvelerden kalmadı, isteyenler almadı. Gel ay müşteri, alma, armut, şerey, mandalin, gel. Nərgiz xala. Zəhmət olmasa 2 kilo armud da çəkin. Salam Nərgiz xala. Salam Adil, necəsən? Anagil necədir? Çox sağ olun, yaxşıyıq. Bəs Salihə necədir? O da yaxşıdır. Laləni gəzməyə aparıb. Deyəsən sən də məktəbə gedirsən. Bəli, əlini gözləyirəm. Marketdən çıxsın, gedirik. Bu da 2 kilo oldu. İkisi birlikdə nə qədər elədi? Bir dakika, kalkülatörle hesaplayayım. Buna ne oldu ya böyle? İşlemir. Yəqin bataryası qurtarıb. Gərək özüm hesablayayım. Deməli 3 kilo alma götürdünüz. 2 kilo da armut götürdünüz. Onun da kilosu 1 manat 70 qəpik idi. Hamısını eləyir 6 manat. Əmi, düz hesablamadınız. Ha? 3 kilo alma 3 manat 60 qəpik eləyir. 2 kilo armud da 3 manat 40 qəpik. Bunlar da birlikdə 7 manat eləyir. Vay. 1 manat əksi hesablamışam ki. Allah səni saxlasın bala. Buyurun. Çox sağ olun. Allah cibinizə bərəkət versin. Adil, anıya salam deyərsən. Yaxşı, deyərəm. Hayf deyil məktəb. İnsan orada nə qədər şey öyrənir. Kaş vaxtında mən də məktəbə gedə biləydim. Sağ ol bala. Allah zehnini açıq eləsin. Sağ olun. Özüm üçün kamaz sürürdüm, kubikimi daşıyırdım. Qohum əqraba da əl çəkmədi ki, get nə bilim meyvə sat, onu sat, gelin al. Hey, əmi, dayanın. Meyvə eşiyiniz burada qaldı. Of, indi mən bu almaları ona necə aparım? Rauf, Bəli Adil, meyvə satan əmi alma eşiyini yadından çıxarıb. almaları ye. Yox, Heç bir dənə də olmaz. axı onlar bizim deyil. Velosipedini verə bilərsən, gedib yeşiyi ona verim. Axı mən getməliyəm. Narahat olma, tez gətirəcəm.
Yaxşı. Əliyə de ki, məktəbə gedən yolda məni gözləsin. Quş balasını tapdığımız yerdə. Sən də onunla get, velosipedi ora gətirəcəm. Yaxşı, deyərəm. Ehtiyatlı sür. Təkərlərini təzə dəyişmişəm. Bayaqdan da qoğalların gəlməyini gözləyirdim. Qoğal gətirən maşın xarab olmuşdu. Elə indi gəldi. Adil, Adil hardasan? Adil getdi. Hara? Oy, başda. Əmi, saxla maşını, əmi. Hut hut. Çox sağ ol Hut hut. Hardan bildin köməyə ehtiyacım var? Evimə uçanda səni gördüm. Niyə o maşının arxasınca düşmüsən? Bu almalar onundur. Yadından çıxıb yolda qalmışdı. Mən də onu aparıram. Afərin sənə. İnsanlara yardım etmək çox gözəl bir işdir. Ehtiyatlı ol. Ay. Hə, Hut hut. Bax belə. Hər gün səhər oyanıb məktəbə getmək məni çox yorur. Adil, məktəb elm öyrənmək üçün ən gözəl məkandır. Orada müəllimlər uşaqlara bir çox fəndən dərs deyirlər. Riyaziyyat ilə uşaqlara hesablamağı, ana dili ilə oxuyub yazmağı, ədəbiyyatdan isə dilini gözəl danışmağı öyrədirlər. Üstəlik orada gələcəkdə sizə kömək edəcək başqa fənləri də keçirlər. Adil, bilirsən, bəzi ucqar kəndlərdə uşaqlar məktəbə getmək üçün saatlarla uzun yolları piyada gedirlər. Bəzi insanların uşaq vaxtı məktəbə getməyə heç fürsətləri də olmur. Buna görə də onlar yazıb oxumağı, hesablamağı bilmirlər. Alma eşiyini verdiyimiz əmi də elə dedi. Məktəbə getməyib deyə hesablamaqda çətinlik çəkir. Mən də bundan sonra səhər tezdən məktəbə gedəndə şikayətlənməyəcəm. Hut hut, Allah da bizim kimi gecələr yatıb səhərlər məktəbə gedir. İnsanlar ona görə yatırlar ki, gündüzləri işləyir, oynayır, gəzib yorulurlar. Gecə olanda da yatıb dincəlirlər. Amma Allah heç vaxt yorulmur. Ona görə də yatmağa ehtiyacı yoxdur. Eyni şəkildə məktəbə də getmir. Çünki insanlar məktəbə bilmədiyi şeyləri öyrənmək üçün gedirlər. Allah isə hər şeyi bilir. Elə bu səbəbdən də hər hansı bir müəllimin ona dərs deməsinə ehtiyacı yoxdur. Oo, gör Allah necə güclü və biliklidir. Həm yorulmur, həm də hər şeyi bilir. Əli, Adilin velosipedi var. Var idi, amma xarab eləyib. Nə? Xarab eləyib? Adil gəlir. Niyə sürüb gəlmədin? Yoxsa xarab olub? Yox, sadəcə bir dostumla söhbət eləyirdim. Təkərləri boşalmayıb. Oo, mənim əziz velosipedim. Bu bölümdə Adil anladı ki, məktəbdə öyrəndiyi bilgilər həyatda ona çox lazım olur. Buna görə də dərslərdən yayınmaq düzgün deyil. Həmçinin Hudhudun dediyi kimi, məktəbdə oxumaq hər kəsə qismət olmur.